Son günlər Cənub bölgəsində yağan güclü yağış nəticəsində Lənkəranda 7 kəndi birləşdirən Hirkan, Daştatürk, Biləsər avtomobil yolunda torpaq sürüşmələri baş verib. Yolun bir hissəsi isə 40 sm çöküb. Lənkəranda yağan güclü yağış dağ kəndlərinə gedən yollarda torpaq sürüşmələrinə səbəb olub. Rayonun 7 kəndinə aparan 22 kilometrlik Hirkan, Daştatürk, Biləsər avtomobil yolunun bir hissəsi 40 sm çöküb. Bu da nəqliyyatın hərəkətində çətinliklər yaradıb. Bizim yollarımız bərbad günlədi. Nə bizim yolumuza baxan var. Yağış oldu, palçıq oldu, mümkün yoxdur. Gedib gəliş yoxdur. Nə gedə bilirik, nə gələ bilirik. Maşınlar dağılır. Yol boyu bir neçə yerdə torpaq sürüşməsi və çökmə səbəbindən asfalt örtük dağılıb. 4 yerdə aktiv sürüşmə nəticəsində yol daralıb. Yuxarı hissədən torpaq qatı, qayalar sürüşərək qorucu bariyerləri sıradan çıxarıb. Gecələr ümumiyyətlə bu yola getmək olmur. Gəlirsən yolda sürüşüb gedib, bir də gördün düşdün dərəyə. Getmək olmur da bu yolu gecələr. Biz nə edəcək? Hirkan, Daştatürk, Biləsər avtomobil yoluna nəzarət edən 48 nömrəli yol istismarı məhdud məsuliyyətli cəmiyyətindən bildirildi ki, problemi aradan qaldırmaq və nəqliyyat vasitələrinin hərəkətini təmin etmək üçün bəzi qabaqlayıcı tədbirlər görülüb. Rəhman Məlikov, Aysən Ələkbərova, İTV Xəbər, Lənkəran.